istəməz payız fəslində biz orqanizmimizə diqqət yetiririksə, bu... Həm də qida ilə də bağlıdır, Rəşad. Düzdür, havadan, hava şəraiti təsir göstərir. Bəli. Amma eyni zamanda qidaya da diqqət etmək lazımdır. Düzgün qidalanaraq biz də sağlamlığımızın qeydinə qalmış olaraq. Qızardılmış qidalardan danışıq, mənim sevdiyim. Mənim belə. Gündəlik rasionumuzda qızardılmış qidalar üstünlük təşkil edir. İstər evdə hazırlanan yeməklər, istərsə də fast foodlar arasında onlar daha böyük yer tutur. Lakin belə qidaların tərkibində yüksək kalori və çox miqdarda yağ olur. Bu da ikinci tip şəkərli diabet və piylənmə kimi xəstəliklərə, ürək-damar sisteminin patologiyasına şərait yaradır. Qızartma zamanı bütün vitaminlər və mikroelementlər parçalanır və nəticədə kanserogenlər, sərbəst radikallar və trans yağlar əmələ gəlir. Bu hansı elementlər, hansı bizim orqanizmimizə çox ziyandır, xərçəng xəstəliklərinə səbəb olan bir elementlərdir bunlar. Qızartma zamanı az miqdarda kərə yağı istifadə etmək tövsiyə olunur. Bir dəfə yemək hazırlanmış yağda ikinci dəfə heç nə qızardılmamalıdır. Duru yağlara isə qızartmalarda deyil, salatların tərkibində yer vermək məsləhətdir. Qızardılmış qidaları məsləhət görərdim ki, sobada pörtlətməklə əvəz etmək daha məqsədə yönlü olardı, daha sağlamdır. Çünki o prosesdə elementlər, mikroelementlər, vitaminlər parçalanmağa az məruz olurlar. Xolesterin onunla reaksiyaya girən maddələrdən asılı olaraq zərərli və faydalı ola bilər. Qızardılmış qidalar qəbul edərkən zərərli xolesterin artır. Buna görə də belə qidalardan bacardıqca uzaq durmaq məsləhətdir. Tərəvəzlər vitaminlə zəngin olduğu üçün onları tam qızartmalı deyil, qaynatmalıyıq. Uşaqların belə qidalara daha çox meyilli olduğunu nəzərə alaraq, məktəbə gedərkən çantalarına evdə hazırlanan qidalardan qoymaq məqsədə uyğundur. Nigar Əliyeva, Xalid Əliyev, Tele Səhər.